2 Azərbaycan hərbçisi Ermənistanla olan Azərbaycan hərbi hərbçisi əsirlərimiz hansı ki sonundusuna ömürlü həbs cəzası verdilər və 3-4 gün önəvəl baxmayaraq onun 15 mi 17 ilmi iş vermişlər ya 18 il iş vermişlər növbəti məhkəmədə onu ömürlük elədədılar Azərbaycanlı ə, Ermənistanda olan əsiri. Və dünənləri Hər iki ölkənin rəhbərliyi elan etdi ki, bəs 2 nəfər Azərbaycan əsiri Azərbaycana qaytarılır. Bunun əvəzində 32 nəfər erməni əsiri Qərbağda olan erməni əsiri Ermənistan'a qaytarılır. Çox gözəl xəbərdir. Qaytarılsın. Bizim əsirlərimiz geri qaytarılsın həmin üçün. Bəs indi mən sual edirəm. Bu suala İlham Əliyev və onun yanında olan o yaramaz köməkçilərindən kimsə cavab verə bilərmi? Oktyabr ayında Dövlət Təhribkəsdə Xidmətinin rəisi, eyni zamanda əsir və itkin düşmüş Azərbaycanlarla iş üzrə komitənin rəhbəri Əli Nağıyev Ermənistanlı həmkarı ilə onlayn görüş çərçivəsində oktyabr ayında 1 ay yarım öncə müzakirə olunur. 2 nəfər əsirin Ermənistanda olan 2 nəfər əsirin qarşılığında 8 əsr Ermənistandan 8 əsrlərini Azərbaycanın olan əsrini istəyirdi. Deyirdi ki, 2 əsrimizi də Azərbaycanın əsridə biz geri verdik. Yəni 2 əsrə 8 əsr qaytarırdıq biz Ermənlərə. Yəni indi isə 32-ni qaytarıblar. Niyə o vaxtı Azərbaycan hakimiyyəti, hə? Niyə o vaxtı Azərbaycan hakimiyyəti bununla razılaşmadı? Niyə bu dəfə Azərbaycan hakimiyyəti bununla razılaşmadı? 8 əsrini verirdi. Ermənistan deyirdi ki, mən 2 əsri verirəm, sən də mənim 8 əsrimi. Bunun üzərində razılıq əldə olunurdu, Azərbaycan isə buna getmədi. Bəs niyə seçki elan eləyir? Xalqın gözünə girmək üçün 32 erməni əsrini niyə qaytarmağa ind razı olur? Ermənlər də göydə razı oldular bəli elə bilə bilirsiniz ki Ermənistanda o 18 il Azərbaycan əsrinə iş verilmişi sonrakı məhkəmə ömrü lüy yetdi. Siz elə bunları elib qıraxtan nəzdə demirsiz ki, xəbərdir. Xeyr. Bax bu söhbətlər idi oktyabrda İlham Əliyev razılaşmadı 2 əsri geri almağa 8 əsrin qarşılığında. Amma indi 30-u gəlsir verdi. Bax bax İlham Əliyevin 30-u budur. İndi nə oyunlar oynayacaq qarşıdakı günlərdə bilmirəm seçki ilə bağlı və s onlardan xəbərimiz yoxdur. Amma bu meydan, bu meydança, daha doğrusu oyun meydançası görə İlham Əliyev nə oynadacaq və hansı siyasətçilərə oynadacaqdır. Azərbaycan da oyuncaq iqruşqa siyasətçiləri, namizədləri, dırnaq arası namizədləri çıxardacaqdır özlərini rəqib etmək üçün. Onlarla da xəbərdar olacaq qarşıdakı günlərdə. Arayıq, arayıq barəsində söhbət edək. Yazıbla şəhərlərdəki bəs arayıq Bəli. Araq Arutyunyan və sayçıları barəsində qərar qəbul olunmayıbdı. Hansı ki, o Qaraqabğda qondarma rejimə rəhbərlik etmiş şəxslər, onların məsələsi isə İlham Əliyev Əliyev hakimiyyətdə qaldıqdan qarşıdakı sonrakı aylarda həll olunacaqdı. Sonrakı aylarda həmen o Araq Gillər komandası azadlığa buraxılacaqdı. Onların sadəcə məhkəməsi gözləndir. Məhkəmə olsun çünki bu əsirlərin əksəriyyətinin verilmiş əsirlərin əksəriyyətinin məhkəməsi olubdur, hökm verilibdi və s. onlar həbs Azərbaycan həbsxanalarında cəza çəkirdilər. Amma araf fikirlərin məhkəməsi olmayıb, məhkəməsi olduqdan sonra onlara hökmlər verildikdən bir neçə ay sonra İlham Əliyev hakimiyyətdə qalacağı təqdirdə onlar qaytarılacaqdır, azadlığa buraxılacaqdır. Ona görə bu əlləri qana batmış Azərbaycan əskyerinin qanına batmış qonlarma bu generallar Azərbaycan həbsxanasında olanlar azadlığa çıxmalı değillər. Onlar çox böyük cinayətlər törədiblər. Əziz həmvətənlərim, Əliyevləri hakimiyyətdə saxlasaq onlar azadlığa çıxacaqdır. Əliyevləri hakimiyyətdən göndərək onlar öz cəzalarını çəkməklər davam etsinlər. Bunu da yaddaşınızda saxlayın. Videolarımızı vaxtında izləmək istəyirsinizsə YouTube kanalımıza abunə olun.